yəni mənim öz xəstələrimdə də belə yüksək qan təzyiqi xəstəliyi artmaqda davam edir. Bunu nə ilə əlaqələndirir? Bəzi insanlar hava ilə əlaqələndirir ki, havada dəyişiklik olanda mənim təzyiqim qalxır. Mən düşünürəm ki, yeməyin burada təsiri çoxdur, ağır çəkinin təsiri çoxdur, yəni çox yaşın təsiri çoxdur. Bir çox amillər yüksək qan təzyiqinin əmələ gəlməsinə səbəb ola bilir. Əsasən, boyun osteoxondrozu, böyrəklərdə olan problemlər, ürəkdə olan problemlər də, yüksək xolesterin də bunlar hamısı da yüksək qan təzyiqinə səbəb ola bilir. Əgər bir xəstədə yüksək qan təzyiqi əmələ gəlibsə, bunun səbəbini axtarmaq uzun müddət tələb edir. Bəzi insanlar tapa bilir, bəzi insanlar tapa bilmir, bəzi insanlarda heç bir simptom olmur, sadəcə olaraq əsəbləşəndə təzyiqi qalxır. Bu hallar da çox olur. Bəzi insanların boynu ağrıyanda təzyiqi qalxır. Bu çox hallar ola bilir. Ona görə də bizim buradakı məsləhətlərimiz yalnız təzyiqi necə aşağı salmaq olar və bu təzyiqdə necə yaşamaq olar. Mən ümumiyyətlə hər bir vətəndaşa, əgər yüksək təzyiqi varsa, təzyiqini aşağı salmağa məsləhət görürəm. Bəzi insanlar deyir, mən öyrəşmişəm, 160-da rahat yaşayıram, 180-də yaşayıram. Bu heç düzgün deyil. Çünki 160-da, 180-də, bəzilər hətta 200-də belə özünü deyir, mən rahat hiss edirəm, heç bir problem olmur. Yəni, bu insanlar anlasın ki, bir vaxtlar bunu insult vuracaq. Biz paraliz deyirik. Bəli, paraliz deyirik. Bunu mütləq vuracaq bir gün. Əgər o təzyiqi daimi olaraq o təzyiqdə yaşayırsa. Ona görə də o təzyiqi salmağa çalışmalıdır. Bəzən insanlar o qədər 180 təzyiqdə yaşayır ki, 120 salında özlərini pis edir. Ona görə də o da düzgün deyil. Onun özlərinin pis eləməsinin də səbəbləri var. Məsəl üçün, tutalım, boynunda osteoxondroz olan insanın beynində siqnal əmələ gəlir ki, mən qidalana bilmirəm. Ürəyə əmir verir ki, yaxşı pompalı, mən qidalanım. Və ürək də pompalayır. Və biz bu insanın təzyiqini 120-yə salanda beyindəki problemlər daha da qabarğıza üzə çıxır. Özünü qabardır ki, mən çox ac qaldım. Və xəstə başlayıb o eləməyə, özünü pis eləməyə. Ona görə də, bax, dediyim indi bu iki bitkinin qarışığından, ginkgo biloba və öksotu bitkisinin qarışığı, yüksək qan təzyiqini salmaq üçün, əsəbləri sakitləşdirmək üçün, insan özünü belə rahat hiss eləməsi üçün, xolesterini aşağı salmaq üçün çox gözəl bir vasitədir. Bu iki bitki haqqında, hərəsi haqqında bir balaca məlumat verim. Deməli, birinci götürək öksotu bitkisi. Azərbaycan deyərdim ki, hər yerində bitən bir bitkidir, torpaqda bitmir, yırtıcı bir bitkidir. Ağaçdan ağaca qonaraq ağaçların özündən qida çəkir və yırtıcı olaraq parazit həyat sürür. Bitkinin təsir sistemi, öksotunun təsir sistemi əsasən damarları boşaldır, sərbəstləşdirir və bununla da hipotensiv təsir göstərir, təzyiqi aşağı salır. Antioksidant olaraq bir bitkidir. Buna görə də sərbəst radikalları neytrallaşdırmaq üçün çox gözəl bir üsuldur. Yəni, bundan da istifadə edir. Xərçəngin profilaktikasında da istifadə olunur və qan dövranını sərbəstləşdirir, qanı durulaşdırır. İkinci bitkimiz ginkgo biloba bitkisidir. Ginkgo biloba bitkisi Alzheimer'də, yaddaşsızlıqda, sonra sklerozların müxtəlif tiplərində istifadə olunur. Bu da hipotensivdir, damarları sərbəstləşdirir, beynə qan axımını çoxaldır, ümumiyyətlə bütün orqanların qidalanmasını yaxşılaşdırır və çox dözümlü bir bitkidir. Deməli, mən Yaponiyada olanda gördüm ki, orada çox yerdə ginkgo biloba yarpaqları şəkillərini asıblar. Orada Yaponlardan soruşdum ki, niyə bu hər yerdə bunu asmışsınız? Dedi ki, ginkgo biloba bitkisi Tokyonun simvoludur. Ona görə Tokyonun harasına gedirsən, onu asıblar. Yaponlar çox sevir o bitkini. Və hətta Hiroşima və Nagasaki adalarına ki, atom bombası atıldı. Orada həyat məhv oldu. Bütün yer üzündə nə varsa canlılar, bitki örtüyü, hamısı məhv oldu. Bir ginkgo biloba bitkisi qaldı. Deməli, o 41 həmin atılan vaxtlarda olan ginkgo biloba bitkisi hələ də indiyə qədər də durur. Yəni, bitki olaraq, ağac olaraq 2500 ilə qədər ömrü var. Buna görə də bəzən Çində buna məbəd ağacı deyirlər, ölməz ağac deyirlər. Amma əsl vətəni Çindir. Deməli, ginkgo biloba bitkisinə də beynin süpürgəsi deyirlər. Mən bu iki bitkinin kombinasiyasını həmişə istifadə eləmişəm. Hansı xəstəliklərdə istifadə eləmişəm? Dediyim kimi, yüksək qan təzyiqini aşağı salmaq üçün istifadə eləmişəm.
Qulaqda səs əmələ gəlir, başda cızıltılar, müxtəlif səslər əmələ gəlir, bunun üçün istifadə edirik. Başa gedən qanın axımını çoxaldır, beyni qidalandırır. Bax, məsələn, MRT-dən keçəndən sonra beyində müəyyən işemik ozaqlar əmələ gəlir, glotik ozaqlar əmələ gəlir, müəyyən qədər beyin atrofiyası əmələ gəlir. Doktor, bu MRT-nin təsirindəndir? Yox, MRT-də əgər bunlar aşkarlanıbsa, mütləq siz öksüsotik ginkobiloba bitkisinin qarışımını içə bilərsiniz. Deməli, 3 stəkan suya hərəsindən bir xörək qaşığı götürürük, 3 stəkan suda dəmləyirik, 10 dəqiqə dəmləndi, bəs süzürük və ondan sonra gündə 3 dəfə yeməkdən bunu əvvəl də içə bilərik, sonra da içə bilərik, yəni heç bir problemi yoxdur. Sadəcə olaraq insan üçün rahat hansıdırsa, gün ərzində gündə 3 dəfə bunu daxilə qəbul eləsin, çay kimi içsin. Xatırladım ki, ginkobiloba bitkisini tək içəndə bəzi insanlar dadı xoşlamır. Öksüsotunun dadı o qədər də pis deyil, amma ginkobilobanın iyindən bəzi insanlar xoşlamır. Amma bu iki bitkinin kombinasiyasının dadı yaxşı olur. Ona görə hər bir insan bunu içə bilir. Yaxşı yaddaş artırıcı bir bitkidir. Çox yaxşı yaddaş artırır. Dəridə əmələ gələn müxtəlif mənşəli xəstəliklər, sızanaqlar, səpkilər, sonra ekzemalar, bunların hamısının müalicəsində bu iki bitkinin qarışığı yaxşıdır. Və yaxud dediyim kimi, sərbəst radikalları hər iki bitki neytrallaşdırır. Yaxşı antioksidant mənbəyidir. Ona görə də xərçəngdən qorunmaq üçün, xərçəng olmamaq üçün və xərçəng xəstəliyinin özündə belə bədənində bədən immun sistemini gücləndirmək üçün çox gözəl bir vasitədir. Bundan yenə içilə bilər. Və buna görə də beyin qan dövranına axımı yaxşılaşdırır. Məsələn, biz boyun osteoxondrozlarında boyunun damarlarının doplerini elətdirəndə görürük ki, beynin qidalanması bəzi insanlarda 30% olur. Amma bir aylıq bu bitkim kombinasiyasını içəndən sonra 50-60%-ə qədər qaldıra bilir. Nəyin hesabına? Damarları genişləndirir və eyni zamanda qanın tərkibində durulaşdırır. Buna görə də beynin qidalanmasını yaxşılaşdırır. Gör, nə qədər beynimiz üçün faydalı bir bitkidir. Yəni, mütəmmadi olaraq içmək, adi elə hətta belə içdiyimiz qara çayın özünə belə, məsələn, tutalım ki, qara çayda evdə dəmləyirik, normalda tutalım ki, məsələn, 2 çay qaşığı qara çay atırıqsa, ora 1-2 çay qaşığı da bu bitki qarışığından atıb dəmləyib içə bilərik. Beynimizi ən azından qorumaq üçün, infarkt olmamaq üçün, insult olmamaq üçün, bəzən bunu paralijdə deyirlər, olmamaq üçün. Biz bunu profilaktik olaraq adi içdiyimiz qara çaya da belə qarışdırıb, bunun içilməsi çox yaxşıdır. Gözlərimizi işıqlandırır, qulaqlarımızı ağır eşitmədən qoruyur, hətta ağır eşitmə təzə-təzə başlayıbsa, bu iki bitkinin birlikdə içilməsi eşitməməzlik problemini də aradan qaldırır. Ürəyin qidalanmasını yaxşılaşdırır, sadəcə olaraq təzyiqi salır, bunun təzyiqi aşağı olan insanlar bu bitkinin dəmləməsini, əgər dəmləyiblərsə, bitkinin dəmləməsindən bal qarışdırıb içsinlər. Məsələn, bəzi insanlar var ki, təzyiqi aşağıdır, amma beynində səs var, başında səs var, qulağında küy var. Onda bu insanlar dəmləməyə bal qarışdırıb içsinlər. O, bal kompensasiya eləyəcək təzyiqi. Bəli, bal kompensasiya eləyir. Hamilə xanımlar içilməsi məsləhət deyil. Uşaqlı əmizdirən analara içilməsi məsləhət deyil. Və bir də bu bitki qarışımının məsləhətdir ki, bir ay içəsiniz, 15-20 gün fasilə verəndən sonra sonra yenə bir ay içə bilərsiniz. Yəni, bu minvalla içilməsi daha sağlıqlı və daha sağlam olur. Doktor, ümumiyyətlə, bu hipertoniyanın, yüksək qan təzyiqinin tam olaraq bundan qurtulmaq mümkündürmü? Bu müalicəsi varmı? Yoxsa ki, bu ömür boyu insanla gedəcək? Çünki bəzi doktorlar deyirlər ki, bax, səndə bu hipertoniya var, məsələn, bu irsidir, mən sənə bu həbləri yazıram və ömrünün sonuna qədər sən bundan yaşamalsan. Bax, belə şeylər olur. Mən, məsələn, xəstələrim gələndə, tutalım, öksüsotik ginkobiloba qarışımı yazdım, hərəsindən 300-400 qram yazıram, onu qutarana qədər içir. Mütləq xəstənin boyun osteoxondrozuna bir çarə qılmaq lazımdır. Çünki o da səbəb ola bilər. Bəli, hicama zəli müalicəsi tətbiq edirik. Boynuna qarazirə yağı ilə biberli qarazirə yağının masajını tətbiq edirik. Boynuna, kürəyinə tətbiq edirik. Bax, bu olur, artıq kombinasiyalı müalicə. Alma sökəsi, məsələn, soda qarışımı əlavə olaraq təyin edə bilirik. Sonra yemişan 3 stəkan suyu axşamdan tökür termosa, 2 xörək qaşığı yemişanın meyvəsi, bir xörək qaşığı yemişanın çiçəkləri. Həmin 3 stəkan su axşamdan termosa dəmləyir, sabah üçün durandan gündə 3 dəfə içir. Bütün bu müalicələr, deyərdim ki, olur yüksək qan təzyiqinin kompleks müalicəsi.
Doktor, bəzən yuxuda da keçirirlər bunu, insulti. Məsləhətdir mi yuxudan öncə bunu qəbul etsin, bu qarışımı? İnsultu çox nadir hallarda yuxuda keçirirlər. Əsasən insultu yıxılanda keçirirlər. O ki, məsələn, insan daimi olaraq 180 təzyiq ilə gəzir və bu insan bir yüngül travma alan kimi, başı bir yerə dəyən kimi beynində qan damarlarında partlama olur. Niyə? Çünki beyin qan damarları yüksək daimi, yüksək təzyiq altında olur. Partlamaya meyilli olur. Və buna görə də partlayan kimində nə olur? Hemorajik insult əmələ gəlir. Müəyyən qanaxmanın qanaxma nahiyyəsinin böyüklüyünə görə də zədələnmə ocağının böyüklüyü kiçikliyi ola bilir. Məsələn, insan var ki, 10 il insult keçirib, 10 il yeriyə bilmir. Amma insan var, insult keçirib, 1-2 ildən sonra durur, rahat yeriyir. Niyə? O zədələnmə ocağı var. Nə qədər çox kiçik sahə zədələnibsə, bir o qədər insan tez sağalır.